Adayım Mustafa Eyüp, 18. Mutlu Gürcün Mürsesi. Gözlüyordum bir gün Instagram'da. Bir de gördüm ki reklam var. Akademiyanın reklamı. Baktım, tıkladım. Sonra da qəbula geldi. Düşünürdüm ki, məsələn, insan kaçakçılığı falan olabilir. Sonra geldim, gördüm ki, normal bir yerdir. Mentalitetlə bağlı olan şeyler var. Qız uşağı gülməz, danışmaz. Hani birinin başına şahsalar. Onların hamısı var idi, indi yoxdur heç biri. Bura mənə çox şey qatdı. Birincisi, cıçımı düzeltdim. Diyafragma ilə nəfəs almağı, həmçinin sinə səsi ilə danışmağı, oxumağı öyrəndim. Bir çox şey həyatıma təsir elədi. Dəyişikliklər çox oldu. Öz adıma danışımda çox dəyişiklik oldu. Bura gəlməzdən əvvəl həyat elə bir boz olur, rəngsiz olur. Bura gələndən sonra həyat nəsə məna daşımağa başlayır. Bu həyatı elə yaşayın ki, 1 milyon daha həyat yaşayacaq olsa, yenə də bu həyatı seçərsiniz.